Arkadan çetin hava çıkartın. Berçak, Berçak. Beşli çıkarttık burada. Tamam, oradan çıkartın. Anlaşat kadar yok. Bunlara bak, bu durum var. Apar apar. Ne yaparsın? Sırda sırda ha bu kupas var. Sıkaçın var. Lider Ali, savun seni. Bizim eve düşünmez. Ha, yani mi dedi? Ben avuz var. Bir bebe böyle. Bastıyım. Bir bebe böyle. Bastıyım. Bir bebe böyle. Bir bebe böyle. Bir bebe böyle. Bir bebe böyle. Dağıldırır cemaati Ermeniler su yapamakla birbirini kırdırır. Ağır olsun bana hükümet. Zamanlarımızı kırdığına farklı. Ну все, наверное, будут до 4 часов ждать. Нет, уже не будут ждать. Они сказали, не ждите. Bize çadır versin, gene çadırda yaşayalım. Valla da o pula yetti, çadır versin bize. Necə sözdür? Qurban sənə. Biz prezidenti sövmürük, bir şey eləmək. Haqqımızı tələb edir prezident. Çünki Allah Tala sevir, seçir, onu bizə prezident göndərir. Heyrədən qorxur da, bir daha yumruğun vurmağı ilə hansasıdır. Gör, indi İlhamdan qorxan var. İlhamdan qorxsaydı, yuxarıdakilər bu cəmatı söyləyəməzdi. 74-də cəmatı köçümdə, hamıya yer elədi. Heydər Əliyev kəs sağ olaydı ki, bu cəmatın halına yanıydı. Amma oğlu cəmatın halına yanmadı. Ya, ya, oğlu da yanır. Məmurlar qoymur. Məmur. Bir dağıdır. Məsələm. Yanındakilərdir. Ana, bir sözü onu bir dənə bizə o başa salsınlar yuxarıda oturanlar. Görək o şəhid anası, vətənə şəhid verən ana harda yaşayacaq? Onu bizə başa salsınlar, biz də bilək. Allah prezidentimizin canını sağ eləsin. O bu işə qarışmalıdır. O bu bir dəqiqə, o bu işə qarışmalıdır. Cəmaatı başsız qoymasın. Başsız millət olmaz. Millət yığışıb bir dənə cavab göndərsin bizə, bir səs versin, bir televizorda çıxış eləsin ki, ay cin bu cəmaatı incitməyin. Evin balacadır, məndə xoşdur. Evin darısı qaldı, məndə xoşdur. Zaten evin balacadırsa, ailəm də böyüdür. Biz 50 il, 60 ildir gözləyirik ki, evlərimiz söküləcək, biz aydınlığa çıxacaq, biz rahatlığa çıxacaq. Mənim evimdə 6 dənə oğlan uşağı böyüdür, 25 yaşından tutmuş, 13 yaşından başla. Mən bunları necə yerləşdirim? Tutalım o verdiyi pula, mən nə alaram? Kotora gedim. Bir niyə gedim? Qalıya gedim. Niyə? Şəhərin lap içində, mərkəzində yaşayıram axı mən. Mən kənd bilirəm nədir. İndoneziyadan gələn şəhərin mərkəzinə gəlir. Valla. Erməni qovdu oradan, gəldiniz bura. İndi buradan qovdunuz, hara gedək biz? Xəzər dənizinə, orada zəbt edəyiblər. Xəzər dənizinə, ay cəmal, gəlib bu belədiyələr satırlar. Bakında satırlar. Bana satmaq olar, bəs sürün də. Biz indi öz haqqımızı tələb edirik. Töhmüzdə burada milisiyanı, gəl mənə cavab verirsən də, milisiyadan qabaq. Saat 2-də demişlər, yoxdur. Dedilər 4. İndi gözləyirik 4-ü. Göy, bana avladmaq olmaz da cəmaati. Ölçüdə avladıqdın, gəldin cəmaati avladı, avladı, getdin ölçüdə. Sən salmışıq, sən bura qoyun göndərmişsin, bağışın məni bura zəniyə görə. Sən bura alim göndərmişsin, savadlı adam göndərmişsin, ölçsün cəmaati ev versin. Sən amma avladıysan, sən ki, səhv salmışsın. Bu səhv deyir, bu adam avladmaqdır. Adam elə salmaqdır. Millət tökülüb, bura nöş gəlib. Haqqını tələb eləmək də. Yoldan çıxın, boşaldın yolu. Qarın olsun maşınları, boşaldın yolu. Maşınlar göndərin maşınları. Təşkilə çağırın maşın. Обещанного ответа власти не дали. Его документально озвучили на сайтах,
На улице царит очень нездоровая атмосфера. Полиция взяла в круг людей, которые требуют свои права. Deyir 1500, 1500 qərar verilib 5 il bundan qabaq basiniz üçün. Axı bu 5 ildə görün nə qədər inflyasiya, nə qədər qiymət artımı. 5-10 dənə keçi düşüb qabağına, bir belə də qoyunu salıb dalıcan qoğulayır. Geçsinlər özləri ortasında, qoyun dalları üçün gedəcək, amma bizi insan kimi yola salsınlar. Yox, bu demək. Biz qoyun deyirik. Bizim yeşil mənim 5 aylıyıq, 20 kvadrat evim var. Mən 20 kvadratla 1500-dən harada gedim ev alım? Hara gedim? Buruqların içinə, şəhərdə yaşayan adam. Orada var axı jurnalist. Olmaz. Məmurlar biz vətəndaşları incidirlər, bizə zülm edirlər. Liman meymanın göd evinə villada oturub. Bizim evimizi vermirik. Biz evimizi vermirik. Bizim evimizi vermirik. Развязалось противостояние между жителями Советской и полицией. Людей оттеснили от школы номер 150, и люди решили прийти к школе номер 173. Однако здесь полиция кольцом заградила вход. Народ не пускает, не пускает и журналистов. Инди, сам пошел, базин. Gedirəm, bax, asta-asta, sakitcənə. O 9 tələbdən başqa. Bizim yenə tələbimiz var. Var, var. Buyur, deyil, görür, orada nə deyil? 9, 1500 manat. Hədə, o var. O var. Tədbir eləməyin, tədbir eləməyin. Heç kim buraya yığışmasın, ona görə ki, tədbir görəcək. Sizi xəbərdarlıq edirəm. İndi özünüz görəcəksiniz. Mən sizə deyirəm, heç kim buraya yığışmasın. Dağılışın. Dağılışın. Sizə xəbərdarlıq edirəm. Siz mənələrlə danışmayın. Sizin heç kim evinizi sökmür, heç kim sizin hüquqlarınızı almır, heç kim sizə deyilmir. Siz burada təxribatla məşğulsunuz. Sizə mən deyim. Hələlik sizin heç kim evinizə deyilmir. Heç kimi də sizin ihtiyacınız olmadan evinizə deyilmir. Fikri yoxdur. Ona görə sizə deyilir, xaiş edirəm. Qarşıdırma yaratmayın. Gedin rahat oturun evinizə şildə. Öz yerinizə danışın hər kəs. Kim getmək istəmir, getməsin. Kim məcbur edir? Get bir oturun evinizdə. Qabı yaxşı. Dağılışın, yığışmayın bura. Dağılışın burada işim kalmasın. Şuraya karşı edelim dağılışın. Dağılışın qalın böyle, herkes geçsin həyətinə, dağılışın burada. Qalmasın heç kim burada. Dağılışın deyil, heç kim qalmasın burada. Herkes öz həyətinə geçsin. Kim burada, geçin. Geçin. Şirinimiz var, gedin Qarabağa. Geçin. Ben sizin buraya. Sen sen sizin buraya. Bakın ki, ben bir geçirdim. 2005'te o gün televizyonda danışıyor. 2005'te geldi. Yanmıyor. Yar
одного вот из этого канала нету здесь, эфира нету. Столько у нас каналов. Нету ни одного канала здесь. Это всех закрыли рот. Всех закрыли рот. Ülvün bizim deputatımızdı, yoktu. Ülvün Quliyev yoktu, gizlenip harada gizlenmişsen. Ay deputat, biz seni seçmişiz. Gel de Ülvün. Ülvün Hacmalan gelsin bize cevap versin ki bize niye 1500 verirler? Мы не хотим его уедем. Пусть они нам 3000, 3000 дадут мы. Çıkardı mı? Nasıl kaynan arvanı? Özüm görmüşem Fasim'de. Fasim'i hari. Burada her ne bir sonunu. Derim ki Fasim'de insanlar nice çıkarttılar. Burada da o plan koyacaklar. Yalandan derler ki Fasim'den razı gelin. Razı gelin. Yegane yol birliğidedir. Eğer birliğinde olmasanız hamımızı əziz edin. Yegane yol birliğidir. Hamı birləşsin, sona kadar mübarizə aparsın. Burada padişahlıq rejimidir. Ancaq birlik lazımdır. Birliklə nəsə edə bilərsiniz. Tək şey əziz edirlər hamımızı. Ancaq birlik. Birləşin. İmam Hüseyin Aleyhisselam deyir, zillet bizden uzaqdır. Haqqınızı tələb edin. Haqqınıza sığının Həzrət Əbülfəzl Abbas Aleyhisselama. Gəl də deyirəm. Sığının, hazretler kapısıdır Hazret Abulfaz Abbas Aleyhisselam. Ümidimiz ancak onlaradır. Zalimle ancak Hazret Abulfaz Abbas Aleyhisselam öhdəsindən gələ bilər. İnsan gücü çatmır zalimle. Əsəllər adamı. Tapdalıyərlər adamı. Keçin. Комнатную, трехкомнатную квартиру мы больше не хотим. Мы хотим квартиры. Мы не хотим жить где-то за городом, не в Артемах, в Госанах, опять же в той же дыре. Мы не хотим жить. Мы на это имеем право. В своем дворе, у своего дома мы не имеем права. Вот видите, вот до чего нас доводят. Thank you.
Elli yeri yok yani. Kıydırmayalım canım derler. Kaç takmışlar? Elli yeri yok. Elli yeri yok. Cemaatler aksaklarlar söhbet edecek. Çok söhbet edeceğim. Biz burada çekiliş yaparız özümüz. Üçün çekiliş yaparız. Ne olar ki, cemaati razı salsın, çıkmağa razı. Hele kıymet versin ki, biz de çıkar gidiyoruz da falan. Böyle şöyle, dağda bir cemaat tökülür küçüğe. Bunun xəstəsi var, yaşlı. Görünə qədər problemi olan adam çoxdur. Böyle şey olmaz axı. Son çox xahiş edirəm, prezidentimizden de xahiş edirəm ki, bizim cemaatimiz Sovetski cemaatini nəzərə alsınlar. Gör bizim başımıza məmurlar nə oynatır burada. Gəlirlər yarma yarım çox ötünün necə gəldi. Sizdən çox xahiş edirəm canan Firzin. Bizi səsimizə səs verin. Deyirlər aparmadı, maşınla apardınız da. İşimizi yandı, üç dəqiqə orada. Problem buradan bıraq, ayağımızı aldı. Heç əskərlikdə də olmayıb. Xeyr ola, bana şəhid verir hani Azərbaycan canadı, bunlar da kəfir. Xeyr ola. Biz de danışırız, akşam qayba aparacaklar. Ona göre haksız dünya. Haksız dünya. İşçin gedirsən, deyirsən, kim göndər? Allah mənim valideyim göndər. Gel, işlə ki ilə dövlətində, qazan ki ilə. Dövlətində qazan işlə alə o saxla. Ne vaxta kimi insan dərdinlə, kasıbçılığına? Harada işləyəcək balansın? Harada işləyəcək? Ailəni yemin bir tane körpə qorbladım var, saxlaya bilmem onu. Mamı ala burada indik, buraya heç kim çəpindən gəlib orada demir ki, ay prezident, mənə elə pul verir ki, mən milyoner olum. Yox, mənə elə pul verir ki, mən şəhərin sentrində yaşayayım. Mən gedib Xırdalanda bir nə qədər nə yaşayayım. Mən kətsi deyiləm, mən Bakılıyam. Həni fəna. Getdim, gedim, o xanada gördünüz, nə eynətlər cəmaatı? Dənizi alıblar. İndi bu deyil qədər. İndi qədər buranın da özləri çözülmüşsünüz. Elə bilər ki, internetdə bilmir ki, nə işlər məşğuldur. Şlaqvan, elə bilər özləri üçün şərait qurublar. Bilmirlər tikirlər. Mənə ne üçün yordurlar tikirlər? Mənə ne üçün ailəmiz olabilirlər? Bir tənə adam dağılışmır. Siz bak, size bu lazımdı, sizə bu lazımdı. Dağılışan gördü, öz bayrağı. Ama ben ne inemişim? Otur iş bu! Adı bu de ne? Adı bu de ne? Adı bu de ne? Adı bu de ne? Adı soyadı. Adı soyadı. Adı soyadı. Otur başına ver. Ama ben ne inemişim? Otur başına ver. Otur başına ver. Otur başına ver. Otur da ha. Söz diyen de eşit ha. Arif gel bu yana. Allah'ım.